Salam əziz dostlar, hörmətli xanımlar, bəylər. Bugün sizə fikirlərimi bildirmək istəyirəm. Qəhrəmanımız, şəhid generalımız Azərbaycana fəxri olan Polad Həşimovun anasının çıxışı barəsində. Anamız öz çıxışını edib və müzakirələrə səbəb olub, hətta bəzi qüvvələr bu çıxışdan istifadə edib təfriqələr salmağa çalışırlar. Ona görə də məncə mütləq bu çıxışa düşüncəmi bildirmək lazımdır. Siz də məncə bu çıxışa öz fikirlərinizi bildirin. Bəzi qımarətdə deyirlər ki, kimsə yəqin ki, iş görüb, ananı öyrədiblər bu çıxışı etmək üçün. Bu şeyləri, bu fikirlərin tam əleyhinəyənmək mümkünsüz bir şeydir. Yəni, onun nə yaşı buna imkan verir, nə həyat təcrübəsi. Polad Həşimov kimi bir igidi tərbiyələyənlər təbii ki, heç kimin öyrətməsi ilə çıxış etməz. Öz fikirlərini söyləyib, biz sadəcə bu çıxışa öz müzakirələrimizi açmalıyıq və öz fikirlərimizi bildirməliyik. Bilirsiniz, bəzən belə çıxışlardan istifadə edib, araya təfriqə salanlar o dəqiqə işə keçirlər, işə başlayırlar. Bu bir neçə vaxt bundan əvvəl yadınızdadırsa oğurluq hadisəsindən istifadə edib, belə bir təxribat, təfriqə hadisələri Hikmət Mirzəyevin də əleyhinə, bizim qəhrəmanımız, igidimiz General Hikmət Mirzəyevin də əleyhinə başlanmışdı, xüsus təyinatlı hisslərin komandanı. Və onu da deyim ki, hətta erməni hərbi ekspertləri, müstəqil hərbi ekspertləri boyunlarını alırlar və deyirlər ki, Azərbaycan xüsusi təyinatları dünyanın ən qüvvətli, bəlkə də ən qüvvətlilər sırasında deyil, elə ən qüvvətlisidir. Belə deyirlər hər halda düşmənlər. Amma ən qüvvətli, yəni ən güclü xüsusi təyinatlar sırasında da bizim igidlərimiz. Onun da generalı Hikmət Mirzəyevdir. Belə insanları gözdən salmaq mümkün deyil. Onlar xalqın qəhrəmanıdır. Hikmət Mirzəyev kimi adamlar, qəhrəmanlar, Tehran Məsimov kimi qəhrəmanlar bizim qalibiyyətimizin, ordumuzun qalibiyyətinin memarlarındırlar, əziz dostlar. Amma bu təfriqəni təxribat salan insanlar dayanmadan, təbii ki, düşmən heç vaxt yatmır və iş görməyə çalışır və bizim anamızın da, Polad Həşimov anasının da çıxışından sonra bu məqamları mən hiss etməyə başlamışım. Buna görə də məncə bu çıxışa öz fikrimizi bildirməliyik. Qətiyyən razı ola bilmərik ki, bu fikirlər, mən düşüncəmə görə bu fikirlər insanlar arasında yayılsın ki, Polad Həşimovun ölümündə Kərəm Vəliyevin və hətta onun yüksəli müdafiə nazirinin əli var. Heç bir məntiqə məncə sığmır bu. Ola bilər, acı çəkən insan, adını itirən insan təbii ki, biz anlamalıyıq bu məqamları, diqqətlə yanaşmalıyıq, yanlığı ilə danışa bilər. Amma sadəcə ortada bir məntiq var, yəni Polad Həşimov şəhid olduğu vaxt artıq elə bir məqam idi ki, müharibə ərəfəsi idi. Əslində, biz müharibənin olmasını hiss edirdik, yəni gəlməsini hiss edirdik. Və o vaxtda qərargahın rəisi Nəcməddin Sadıqov idi, baş qərargahın rəisi. Onun dəyişilməyi heç gündəmdə də yox idi, şimdi onun yerinə gəlmək istəməzdi. Düzdür, xalq bunun dəyişilməyini istəyirdi, amma belə bir məsələ yox idi ki, o dəyişiləcək və bir tərəfdən də məntiqlə düşünsək, təbii ki, Polad Həşimovun statusu çox yüksəkdir, general statusu. Amma Polad Həşimov o dövrdə korpus qərargahının rəisi idi, bildiyimə görə. Kərəm Vəliyev isə o vaxtda artıq statusu daha yüksək yer tuturdu, çünki Müdafiə Nazirinin mavini idi. Yəni ki, mavin qərargahın rəisi dəyişiləcəkdirsə, daha çox onun kandidaturası deyəmək ki, müzakirə olunacaqdı, amma bu məsələ gündəmdə deyildi o vaxt. Müharibə başlayandan sonra bir neçə gündən sonra, ancaq bir neçə gündən sonra bildiyiniz kimi baş qərargahın rəisi dəyişildi. Xalqımız çox sevindi bu məqama, bəlkə də qalibiyyətimizin də elə səbəblərindən biri buydu, amma neçə vaxtda o bildiyiniz kimi kürsü boş qaldı, sonra Kərəm Vəliyev ora təyin olundu, özü də Kərəm Vəliyev də qazidir, vətənpərvər bir insandır. Məncə, Polad Həşimovun şəhid olmasında, ölümündə bu adamdan əli ola bilməz. Hər halda mənim düşüncəm belədir. Amma başqa bir məqam var anamızın çıxışında. Yüksək rütbəli Xəyli Müdafiə Nazirinin özü də o mərasimdə, yəni məzara tapşırılma mərasimdə iştirak etməməsi.
kardeşimin evine gelmemesi, ona anayla, ananın bütün derdiyle, seniyle maraqlanmaması, hatta çağırıp, yani ora gelip ona bir söhbət etmemesinden başka, ümumiyyətlə, digər, bizim təkçi bir generalımız şəhid olur. O da Palatəşin oldu. Digər general yoktu ki, şəhid olan. Orada mütləq iştirak etməliydiler, yüksək rütbəli insanlar. Və bilirsiniz ki, bu yaxınlarda bir facə daha baş verdi. Helikopter, dik uçarın faciəsi, orada da şəhid olan yüksək rütbəli bizim hərbiçilərimiz vardı. Onların da biz əslində o mərasimində, torpağa qarşılma mərasimində, ümumiyyətlə, son mərasimlərində yüksək rütbəli insanları görmədik. Bu, məncə səhvdir. Bilirsiniz ki, tarixin ən böyük diplomatı Talleyrand deyib ki, ən böyük diplomatı sayılan Talleyrand deyib ki, bu cinayət deyil, bu daha pisdir. Bu səhvdir və bu səhvlər məncə elə həmən dedikodulara, həmən o insanlara, təxribatçı insanları təfriqə törətməyinə səbəbdir və burada da Polat Əşimovanasının dediyi çox önəmlidir. O acı çəkən bir anadır, evladını etdirən bir anadır. Polat Həşimov kimi evladını etdirən bir anadır və o doğru söyləyir. Təbii ki, bu mərasimlərdə Müdafiə Nazirində və yüksək rütbəli digər insanlar da mütləq iştirak etməlidirlər və belə insanlara, yəni Polat Həşimov anası və digər şəhidlərimizin də analarının dərdi ilə, səri ilə yaxından maraqlanmalıdırlar, onların dərdinə, sərinə şərik olmalıdırlar. Və bu səhvin nəticəsi Nə ola bilər? Baxın, əziz dostlar, bizim yəni bu yüksək rütbəli insanlar, əgər bu hərəkətləri eləsələr, gəlib o mərasimlərdə iştirak etsələr, ki, iştirak etməlidirlər mütləq, o onaların dərdi ilə, səri ilə maraqlansalar, onların həyatındakı çətinlikləri yardım etməyə çalışsalar, onların yaraların üzərinə məlhəm çəkməyə çalışsalar, digər təxribatçılar bu yaraların üzərinə duz səpbəzlər. Ona görə də Polat Həşimovun anası bu məqamda tamamilə doğru və haqlı söylənir. Biz ona can sağlığı arzulayırıq. Əziz dostlar, təşəkkürlər. Vətən TV-mizə abunə olun, mənim YouTube kanalıma abunə olun, like işarəsini tıklayın və orada kommentlərdə fikirlərinizi mütləq yazın ki, bu müzakirələr davam etsin. Təşəkkürlər bir daha, Tanrı sizi qorusun.